İstedadlı Azərbaycan rəssamı, nəqqaş və ornament ustası Usta Qəmbər Qarabağı 19-cu əsr Azərbaycan təsviri sənətinin ən parlaq simalarından biridir. O, milli üslubda divar rəsminin ən gözəl nümunələrini yaradan sənətkardır. Öz dövrünün bir çox sənətkarları kimi onun da bioqrafiyası haqqında məlumat çox azdır. Usta Qəmbər Qarabağı 1830-cu ildə Şuşada doğulub. Doğma şəhərdə ustadlar yanında şagird olub, mükəmməl təhsil alıb, hələ kiçik yaşlarından rəng-bərəng daşlarla möcüzələr qurmağı, güldən, çiçəkdən, müxtəlif meyvə tərəvəz qabıqlarından rənglər almağı, onların sayəsində müxtəlif rəsimlər çəkməyi bacarırmış. Rəngi də özü düzəldirmiş, fırçanı da müxtəlif quş lələklərindən hazırlayırmış. Divarlara çəkdiyi rəsimlərin isə gözəlliyi, təbiiliyi, Şuşa mənzərələrini əks etdirirmiş. O, təsviri sənətin müxtəlif sahələrində fəaliyyət göstərsə də, daha çox Azərbaycan monumental sənətinə tövhələr vermiş sənətkar kimi tanınır. Onun Şuşa və Şəkidə yerləşən binaların interyerlərini bəzəyən divar rəsimləri milli monumental sənətimizin özündə ənənə və müasirliyi birləşdirdiyini sərgiləyən gözəl nümunələrdir. Əsasən 19-cu əsrdə gerçəkləşən bu divar rəsimləri bütünlükdə Azərbaycan təsviri sənətinin çox əsrlik tarixi üçün ölçüyə gəlməz bədii və tarixi əhəmiyyət kəsb edir. Şuşada və Şəkidə ərsəyə gətirilən bu monumental sənət nümunələrinin yaradılmasında Usta Qəmbər, onun qardaşı Səfər və oğlu Şükür, hətta Mir Mövsüm Nəvvabla yanaşı bir neçə şamaxılı rəssam, Əli Qulu, Qurban Əli və s. iştirak etmişdir. Şəkidə məşhur Şəkixan Sarayının 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində yenidən işlənmiş 1-ci və 2-ci mərtəbələrinin Şuşada Səfi Bəyov, Mir Mövsüm Nəvvab, Kərim Bəy Mehmandarov, İskəndər Rüstəmov və Hacı Məmmədovun yaşayış evlərinin divar bəzəklərində ifadə olunan yüksək sənətkarlıq ilk növbədə Qarabağ rəssamlıq mühitinin necəliyini və bu inkişafın 19-cu əsr Azərbaycan təsvir edici gücünü səviyyəsini əks etdirir. Usta Qəmbər tərəfindən Şəki Xan Sarayının divarlarına çəkilmiş quş və gül təsvirləri, interyerin tağ və taxça formalı səthlərinin kifayət qədər məhdud görünən səthlərinə yerləşdirilmişdir. Məlumat üçün qeyd edək ki, Şəki Xan Sarayındakı divar rəsimləri 18-ci əsrdə işlənmiş və 19-20-ci əsrlərdə dəfələrlə bərpa edilmişdir. Müxtəlif dövrlərdə yaşamış rəssamların işlədiyi bu təsvirlər nəbata ornament kompozisiyalarından, insan və quş, müharibə və ov səhnələrindən ibarətdir. Divar rəsimlərində əsasən qızılı, firuzəyi, qırmızı, göy, bənövşəyi və sarı rənglərdən istifadə olunmuşdur. Sarayın əsas tərtibatçısı nəqqaş usta Abbasqulu sayılır. Lakin 19-cu əsrin sonlarında bu sarayda bərpa işlərini aparan sənətkarlar arasında Şuşalı rəssam Usta Qəmbər Qarabağının adı çəkilir. O, Şəki Xan Sarayında divar rəsimlərini bərpa etməklə yanaşı, bəzilərini də yenidən işləmişdir. Şəki xanlarının yaş sarayının divar naxışlarını bərpa edərkən o, xalq sənətinin ənənəvi üslubuna yeni çalarlar əlavə etmişdi. Dekorativ və rəngkarlıq üslublarını ustalıqla birləşdirən sənətkarın kompozisiyaları, kolorit, böyük və kiçik detalların həmahəngliyi ilə büsat ovqatı yaradır. Rəssamın sarayın tavanını bəzəyən ornamental bəzəkləri də zənginliyi ilə yanaşı, həm də onların icrasındakı yüksək sənətkarlıq nümayişi ilə diqqət çəkir. Burada açıq yerlik üzərində xüsusi axıcı ritmlə səpələnən naxışlar bütünlükdə mürəkkəb xalı çeşnilərini xatırladır. Usta Qəmbərin sarayın otaqlarına bənzərsizlik bəxş edən digər işləri də bütün mənalarda yüksək bədii estetik dəyər daşıyıcısı kimi qəbul olunurlar. Rəssamın görüntüyə gətirdiyi çeşidli nemətlər, fauna və flora motivləri, güllər, çiçəklər, heyvan və quş təsvirləri ecazkar görkəminə və rəng ovqatına görə göz oxşayırlar. Onun təqdim etdiyi qızıl gül, lalə, yasəmən, zambax, nar, sərf, çinar, gül və ağac, eləcə də maral,
həm də rəssamın yurdumuzun zəngin təbii sərvətlərə malik olduğunu sərgiləmək istəyini özündə yaşadır. Şuşalı rəssamın doğma şəhərində gerçəkləşən yaradıcılığının ən parlaq səhifələri isə Kərim bəy Mehmandarovun evinin tərtibatı ilə bağlıdır. Tədqiqatçılar burada yer almış digər rəsimlərini rəssamın yaradıcılığının ilk dövrünün məhsulu sayırlar. Evin böyük salonun divarlarını bəzəyən rəsimlər arasında gül çiçək motivləri üstünlük təşkil edir. Kiçik otağın bədii tərtibatında Şəkxan sarayının təsvirləri ilə anım yaradan məqamlar daha çox olsa da, onların arasında fərqli olanları da az deyil. Burada da divarlarla tavanı bəzəyən nabati naxşı örtüyü bütünlükdə böyük xalça təsiratını yaradır. İnteriyeri zənginləşdirən bəzək elementləri sırasında bir-birinin qonşuluğunda görüntüyə kətirilən ağ və göy rəngli gül çiçəklərdən hörülmüş medalyonlar bütünlükdə bəzəkli çərçivəni andırması otağın ümumi görünüşünə özünə məxsusluq bəxş edib. Milli monumental sənətimizi zənginləşdirən Mehmandarovların evindəki rəsimlərin elə ilk baxışda görünən fərqli xüsusiyyəti burada insan təsvirlərinin yoxluğudur desək yanılmarıq. Şuşada Mehmandarovun, Rüstəmovun və Məmmədovun evlərində rəssamın çəkdiyi sujetli və ornamentli pannolar özündə onun milli bədii ənənələrə tapındığını əks etdirir. Buradakı gül çiçək, quş və heyvan təsvirləri də yüksək sənətkarlıqla işlənmişdir. Sonrakı taleyindən xəbərsiz olduğumuz bu əvəzsiz sənət nümunələrində Usta Qəmbərin miniatür ənənələri ilə gerçəkçi real sənətin bədii xüsusiyyətlərinin vəhdətinə nail olması, onları bütünlükdə yeni və özünə məxsus bədii həllə çevirməsi duyulur. Tədqiqatçılar rəssamın Rüstəmovların evindəki rəsimlərini onun dünyasını dəyişməsindən bir qədər əvvəl çəkdiyinin qənaətindədirlər. Usta Qəmbər Azərbaycan təsviri sənətində geniş yayılmış rəmzi ifadə vasitələrindən özünün ərsəyə gətirdiyi divar rəsimlərində tez-tez istifadə etmişdir. Buna Şəkxan sarayı ilə yanaşı, onun Şuşada Mehmandarovun evində işlədiyi pannolarda da rast gəlmək mümkündür. Məşhur müqəddəs ağacı görüntüyə gətirən rəssam, onu tərəflərdən maral təsviri ilə əhatələməklə təsviri fəlsəfi məna məzmun daşıyıcısına çevirməyə nail olmuşdur. Onun Rüstəmov və Məmmədovun evindəki sobaları bəzəyən qırqovulla gül təsvirləri də rəssamın düşüncələrini obrazlı ifadə etmək potensialını nümayiş etdirir. Usta Qəmbər Qarabağının Şuşada yerləşən divar rəsimlərindən söz açanda heç şübhəsiz onun Səfibəyovun evində icra olunmuş əsərlərini də qeyd etməyə ehtiyac duyulur. Təəssüf ki, buradakı rəsimlərin böyük əsəriyyəti zamanın sərt sınağından çıxa və bizim dövrə gəlib çata bilməyib. Sonralar uşaq evinə çevrilən bu tikilidə şəhərin işğalına qədər həmin rəsimdən az bir qismi qalmaqda idi. Onlar başlıca olaraq mərkəzi zalın tavanında yerləşən rəsimlər idi. 12 müxtəlif rəngli zolağa bölünmüş tavandakı rəsimlər əsasən nəbati elementlərlə quşların, vəhşi heyvanların və müxtəlif günlərin təsvirlərindən yaradılmış motivlərdən ibarətdir. Buradakı motivlərin bədii həllində Şəkxan sarayındakı və Şuşanın digər evlərində gerçəkləşən rəsimlərlə zahiri oxşarlıq duyulasıdır. Amma bu duyulsa da, bütünlükdə icra sənətkarlığı baxımından müəyyən qədər onlardan geri qalır. Tədqiqatçılar Səfibayevin evindəki bu rəsimlərin Usta Qəmbərin qardaşı Səfər tərəfindən işlədiyi qənaətindədirlər. Usta Qəmbər nəinki Azərbaycanda, Qafqazda, hətta yaxın şərqdə belə görkəmli bir rəssam, nəqqaş kimi tanınıb. Ömrünün müdrik çağında 75 yaşında vəfat edib.